Salam əziz izləyicilərimiz, sizlərin hər birini xoş gördük. Biz sizinlə bugün bu ayaqqabının toxunması ilə tanış olacaq. Gəlin birlikdə toxuyaq. Biz materiallarla tanış olaraq ayaqqabını toxumağa başlayırıq. İlk öncə əlbəttə ki, bizə ayaqqabı altlığı lazımdır. Gördüyünüz kimi bu cürə ayaqqabı altlığıdır. Və ayaqqabı içliyi. Bunun üçün nəzərdə tutulmuş bu formadır. Biz 35 ölçü toxuyacaq. Hər iki altlıq bu cürədir və mən artıq ayaqqabının altlığının birini deşərək hazırlamışam. Və indi isə başqa materiallarla tanış olaq, sonra bunun deşmək qaydasında bu biz üzərində göstərəcəm. Və əlbəttə ki, bizə sap lazımdır. Sap hansı sapı seçmişəm, onun haqqında mən demək istəyirəm. Yarına sapdır. Yarına sap çox gözəl bir sapdır. Yəni, çox keyfiyyətli və səliqəli alınır. Yarınatın müxtəlif adlarla olan sapları var. Bu, rapidodur. 100 qramdır çəkisi, 350 metrdir. Mikrofiler akrildir. Ayaqqabı üçün çox gözəl, yəni nəzərdə tutulmuş bir sapdır. Bura ilə tanış ola bilərik. Mil və milçə ilə toxunur. Milçə olaraq, mil olaraq 2,5 milli ilə milçə olaraq 3 milli ilə toxumaq məsləhət verilir və yuyulmaq qaydasını göstərir. Bəli, yuyula bilər, çox isti suda yox, 40 dərəcə suda yuyula bilər və ütülənə bilər. Amma maşında yuyulmağı məsləhət bilinmir, yəni əldən yuyula bilər. Rəngi isə, rəngi haqqında demək istəyirəm, rəngi əlbəttə ki, mən ağ rəng seçmişəm, amma burada rəngi elektrik ağ bu cürə adlanmalıdır, mən bilən. Sap haqqında da bu qədər, sapımız budur. Mən açıb onu dolamışam. Və bizə ayaqqabı altlığına toxuduğumuz ayaqqabının formasını birləşdirmək üçün belə ipək və qalın, möhkəm, qırılmayan sap lazımdır. Və eləcə də bunun ağ rəngi də var, lazım ola bilər deyə ehtiyat üçün götürmüşəm. Amma bizə əsas qara altlıqda bilinməsin deyə qara rənglə toxuyacaq. Ola bilər ki, biz ağı içərdən istifadə etdik, ola da bilər ki, istifadə etmədik. Əlbəttə ki, ayaqqabı altlığını deşmək üçün bizə biz lazımdır. Və deşən zaman bizə istifadə etmək üçün santimetr lazımdır və bizə milçə lazımdır. Mən milçəni nömrə 1 götürmüşəm, 1,90 milli bu sapa görə, ayaqqabı olduğuna görə, əgər kofta olardısa, hansısa bir geyim olardısa, mən onu 3 götürməyim daha məsləhət idi, amma ayaqqabı olduğu üçün bu ölçünü götürmüşəm, çünki bundan daha rahatdır. Və əlbəttə ki, mən ayaqqabının bir tayını toxumuşam, yəni üzərinin, sap hissəsinin, artıq bizim ayaqqabı sapı olan hissəsi hazırdır. Bu necə olacaq, sizinlə tanış etmək istəyirəm. Birləşdirən zaman əlbəttə ki, göstərəcəm, sadəcə olaraq ilk öncədən tanış edirəm, bunun üzərinə bu formada birləşdirəcəyik. Lakin buna qədər, bunu birləşdirən zaman onu da göstərəcəm, lakin buna qədər toxumaq qaydasını gəlin biz öyrənək, birlikdə toxuyaq ki, bunu necə toxuyuruq. Lakin bunlar bizə lazım deyil, bizə ilk öncə lazım olan milçə və sapdır. Və əlbəttə ki, kəsici alət, qaycı, bu da bizə lazımdır. Amma hələ ki, bizə bu iki, yəni ki, milçə və sap lazımdır. Biz ilk öncə bu hissəni toxuyacaq. Bu hissəni toxuyuruq və sapı götürürük. Bir boş ilmə. Bir boş ilmədən sonra toxuyuruq 10 ədəd. 1, 2, 3... 4, 5, 6, 7, daha doğrusu 8, 9. 9. Yoxlayırıq. Baxın, buradakı formaya uyğun. Diqqətlə baxırıq. 8 ədəd. Toxuyuruq 8 ədəd. 1, 2, 3, 4, 5, 6, 7, 8. Çox toxumuşuq. 1, 2, 3, 4, 5, 6, 7 və 8. 9 ədəd toxumalıyıq. Çox toxuduğum üçün mən bir balaca çaşdım. İndi oldu. Və toxuyuruq. 1, 2, 3, 4. 3 dəfə atma və bunun dibindən toxuyuruq. 1, 2, 3, bu da oldu 4. 1, 2, 3, 4. Yenə 3 atma. Əlimizi bir balaca boş tuturuq, əgər bu ölçüdə sapla toxuyuruqsa. Ola bilər, biraz bundan qalın sapla toxusaq, normal toxuya bilərik. Beləcə.
Görürsünüz. Yani bu alına alına gelir. Ve devam edelim. 1, 2, 3, 4. 3 atma. 1, 2, 3, 4. 3 atma. Ve toxuyuruq. Üstünü toxuyuruq. 1, 2, 3, 4. 3 atma. Ve 3 atmadan sonra üstünü toxuyuruq. Hansı yerə qədər toxuyuruq onu göstərirəm sizə. Baxın, 1 və bunun aralarında da var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. 17 bu formada etməliyik. Və bizdə tək sayı olmalıdır. Niyə? Bu hissə mərkəzə düşsün deyə. 1-i mərkəzə düşsün deyə. Əlbəttə ki, davam edirik. 1, 2, 3, 4, 3 atma və beləcə bir daha qeyd edirəm. 17 ədəd bu cürə toxuduqdan sonra belə halqa yaratdıqdan sonra dayanırıq. 4. Əgər mən seçdiyim sapdan seçərsinizsə, bəli, eyni ilə bu cür toxuyursunuz. Yox, qalın sap seçirsinizsə, öz ölçünüzə uyğun toxuyursunuz. Mən adətən sapı götürdükdən sonra, hansı sap seçirəm, hansı qalınlıqda sap seçirəm, onu seçdikdən sonra və yaxud modelə, ölçüyə uyğun başlayıram bir müddət, onu toxuyuram, yəni bir nə qədər toxuyuram, el olur, sökməli oluram, nümunə toxuyuram, əlimdə hər hansı bir nümunə toxuyuram və o bəzəyi aldırıram, o ölçünü aldırıram. Bu demək deyil ki, nə isə bilmirik, sadəcə olaraq hər sapın, hər ölçünün və əlbəttə ki, hər modelin öz uyğunluğu var. Yəni, mən ola bilər ki, buradan sizə bu sapı göstərirəm. Siz bu sapı tapmaya bilərsiniz və nəticədə görərsiniz ki, fərqli alınır başqa bir sapla. Onda siz özünüz bu nümunəyə uyğun toxuyursunuz. Yəni, bir nümunə toxuyursunuz, modelə uyğun daha doğrusu. Bir nümunə toxuyursunuz və o nümunəyə görə də siz öz ölçünüzü, öz modelinizi seçirsiniz. Və o yerdə də dayanırsınız. Və artıq bu modeldən bir də sifariş verilən zaman və yaxud özünüz üçün toxuyan zaman artıq ölçüyü bilirsiniz, sapın materialını və yaxud qədərini, dəyərini, qalınlığını, nəzikliyini bilirsiniz və ona görə də toxuyursunuz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. 13 ədəd toxudum. 2, 3, 4, 1, 2, 3. Bir, iki, üç, dört, bir, iki, üç, atma. Bir, iki, üç, dört, beş, altı, yedi, səkiz, doqquz, on, on bir, on iki, on üç, on dört, on beş, on altı, on yedi, bəli, 17 ədəd hazırdır. Və bu yerdə nə edirik? Bir, iki, üç qalxırıq və baxırıq bura, iki atmayla toxuyuruq. Amma boş tuturuq. Bir, iki, altı ədəd toxuyuruq. Üç, dört, 5, 6. Baxaq. Yaxından göstərim. Baxın, bu yerləri saymırıq, çünki bu düşür bunun bu hissəsinə. Bunları sayırıq. 1, 2, 3, 4, 5, 6. 6 ədəd. Və 6 ədəd toxuduqdan sonra biz buradan içəridən bir adi toxuyuruq. Atması sütun toxuyuruq. Və yenə davam edirik. Atmayla. İki atmayla 1, 2, 3, birini toxuduq, 2, biraz boş götürürük, 3, 4, 5, 6 və yenə eyni ilə bilək. Axıra qədər, bu cürə axıra qədər gedəcəyik, eyni ilə bu cürə davam edirik, axırıncı dairəyə qədər.
Axırıncıya çatdıq və axırıncıyı da 6 ilmə toxuyaq. Çatmayla sütun olaraq 6 dəfə toxuyaq. Dairənin içində 1, 2, 3, 4, 5, 6. Və 6 toxudu, 6 sütun və bunu fırlanırıq artıq burada axırıncıda deyə və ona görə bir ədəd burada əlavə toxuyuruq kənar olaraq və yenə 6 ilmə fırlanaraq 6 sütun toxuyuruq. 2 3 4 5 və 6. Və biz bunu buradan götürməliyik, lakin bura aralı qalmasın deyə biz bunu bu hissədən götürürük. Bucuna alınır. Baxın. Və davam edirik. Bir balaca boş götürək. Davam edirik. 1 2 3 4 5 6 Və yenə eyni ilə buradan götürürük. Beləcə yenə davam edirik. Buradan bir sütun götürüb atmasız və davam etdik. 1 2 3 4 5 6 Və yenə bu hissədən sadə sütun atması sütun götürüb toxuyuruq. Belə müqayisə edirik. Müqayisə edirik. Bəli. Eyni alınır. Və beləcə axıra kimi toxuyacaq. Yenə axırıncı dairədə necə edəcəyimi göstərəcəm. Axırıncı dairədir. Toxuyuruq. 1 toxumuşuq. 2 3 4 5 6 Burada bu kənara hansı ki biz bir dənə əlavə etmişdik. Burada artıq başlayan dözü yaranıb və həmin sütundan bunu ilmə çıxardaraq birləşdiririk. Beləcə bu hissə tamam oldu. Sayırıq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bizim 9 dənə gülümüz oldu və burada da eyni ilə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Növbəti sıraya keçirik. Burada necə edəcəyik? Gördüyünüz kimi bu qabara formada qabağa düşür. Bunu necə etməliyik? Onu mən sizə göstərəcəm. Belə baxın. İlk öncə Yəni, atma edirik və bu hissədən çıxararaq toxumadan forma edirik. Götürürük, belə edirik. Götürürük. Altı sütunun altısını da götürürük və bu yerə çatanda bir atma və həmin bunun içindən bunu toxuyuruq. Bir atmayla, bir atmalı sütun. Baxın, bilsən. Yenə buradan, arxa divardan sütunun öz alt, yəni içərisindən keçirdirik. İlmədən yox, sütunun içərisindən. Bir də göstərim. Sütunun içərisindən keçirdirik və bundan toxumadan. Sütunun içərisindən və toxumadan içərisindən keçirdirik. Sütunun içərisindən bir ilmə götürürük, toxumadan ilmənin içərisindən çıxardırıq. Sütunun altından bir ilmə çıxardırıq və toxumadan milçədəki ilmədən, birinci ilmədən çıxardırıq.
Və bu cürə davam edirik. 6 sütun altısını da etdikdən sonra bir atmayla bu yerdən sütunu doxuyuruq. Görürsünüz, artıq burada qabarıq bu hissələr yaranır. Qabarıq bu hissələr burada yaranır. Və beləcə davam edirik. Beləcə. Bu yeri fırlanaraq düz bu hissəyə qədər, başladığımız yerə qədər bu cür toxuyacaq. Sıranı da toxuduq və birləşdirdik. İndi isə növbəti sıraya gəlirik ki, bu hissəyə yaxından göstərirəm. Görürsünüz, burada xətlər var. Bunu necə qoyacaq, bunlar necə alınacaq. Toxuduq, birləşdirdik. Bir ilmə boş ilmə. Bir ilmə boş ilmə. Bir ilmə buradan yanından toxuyuruq. Sadə atmasız sütun. Bir ilməni isə bu aradan atmalı. Amma sütun yox, sadəcə toxuyuruq. Və yenə arxadan bir ilmə atması sütun, bir ilmə atmalı və birini buraxdıq bu birisindən arasından götürürük. Yenə bir ilmə buradan arxadan ilməni çıxardırıq atmasız və bir ilmə atmalı toxuyuruq. Gəldik bu yerə çıxdıq atmalı, bir sütun toxuyuruq. Baxın, bu hissəni toxudu və müqayisə edirik. Bu yerlə buranı müqayisə edirik. Gördünüz, eyni alınmağa başladı. Və beləcə davam edirik. Yenə də eyni ilə bu hissiyə qədər, yəni başlanğıca qədər toxuyuruq. Yanından bir sadə sütun toxuyuruq. Atmalı toxuyuruq. Sadə toxuyuruq. Və atmayla toxuyuruq. Beləcə davam edirik. Bir sadə, bir atmalı bunun arasından çıxardırıq. Və belə baxaq. Bəzilərində görürsünüz, buradan, bəli, buradan eyni ilə toxuyaraq davam etmişik. Buradan toxuyuruq. Beləcə axıra qədər gedirik. Bu yeri mən təkrarsız da göstərirəm. Bir balaca fərqli olmalıydı. Toxuduq. Sadə atmalı. Toxuduq. Sadə atmalı. Toxuduq. Və bu hissədə, bu ara hissədə buradan birini toxuyuruq sadə ilmə. Sadə atması sütun. Və bunun içərisindən də birini toxuyuruq. Və buradan da birini. Bu olur 3 ilmə deyək. Bu arada. Və yenə atmalı toxuduq sütun. Və atması sadə. Sadə ilmə. Beləcə davam edirik. Atmalı atmasız toxuyaraq. Və buradan da yenə göstərdiyimiz kimi sadə toxunuş 3 dənə olur və davam edirik atmalı. Yenə eyni ilə baş gələnə qədər toxuyacaq. Bu baş hissəyə gələnə qədər başlanacaq. Bu hissəni də tamamladıq. Baxın, görürsünüz, bu alındı. İndi isə növbəti hissədə bu sıranı, yəni belə toxuyacaq hər tərəfindən. Gördüyünüz kimi sadəcə toxunur, düz toxunur, yəni ki, düz toxunuşdur. Atması sütun olaraq toxunur. Başa gəlib çatmışıq, bir ilmə toxuyuruq və içərisindən ilməni götürürük və beləcə davam edirik. Bir sıra başa qədər bu cürə davam edirik. Baxırıq.
Bir daha göstereyim. Bir ilmə toxuduqdan sonra həmin yerdən artıq bu sıranı tamamladıq və başdan atma atırıq və içərisindən bu belə toxuyuruq. Sadə sütun atma, amma sadə sütun. Yəni qalxmırıq bir atma ilə sadə sütun toxuyuruq. Bu yerinə baxırıq. Bu hissəni də eyni ilə toxumuşuq. Beləcə baxıra kimi toxuyuruq. Beləcə axıra kimi toxuyuruq. Atma ilə sadə sütun toxuyuruq. Hər ilmədən bir ilmə çıxardaraq toxumaya davam edirik. Biz səni toxuduq, qutardıq və başa gəldik. Və başlayırıq toxumağa bu yerə qədər. Bunun üçün ilk öncə bu hissəni toxumayaraq, bu hissədən toxumayaraq gəlirik. 1, 2, 3, 4, 5. Bu mərkəzi biz götürürük təxmini bu yerdən toxuyacaq. Buradan, bura qədər bu olacaq. Və buradan hesablayırıq 1, 2, 3, 4. 1, 2, 3, 4. Biz bu yerə qədər toxuyacaq. Bizdə 11 ədəd atmalı sütun olmalıdır və onu hesablayacaq. 11 olan zaman atması sütundan da bir yerdə bizdə 11, 22 sütun olmalıdır və sayırıqca burada neçə ilmədir? Bu 4-cüdən sonra 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22. Bizdə 22 bu yerə gəlir və biz baxırıq. Təxmini bu hissəyə biz gəlib çıxmalıyıq. 22 bizdə bu yerə gəldi və biz buradan başlamalıyıq əslində. Və ona görə hələ yenə də bu hissəni toxuyuruq. Yəni toxumadan irəli gəlirik. Bir daha baxırıq. Dəqiq. Bu atmalı sütun olan hissədə biz buradan götürməliyik ilməni. Bu yerdən. Və atmalı sütun buradadır. Bu yerdən biz ilməni götürürük. Bir ilmə qalxırıq. Yenə baxırıq, eyni yer olmalıdır və toxuduqdan sonra buradan dibindən bir ilməni götürürük. Bir ilmə yenə sadə sütun götürürük və atmalı sütun toxuyuruq, hansı ki biz ilmənin özündən yox, alt hissəsindən toxuyacaq. 11 ədəd belə atmalı sütun olmalıdır. 1 və atması sütun toxuyuruq. Atmalı sütun. 2 atması sütun, atmalı sütun 3, atması sütun, atmalı sütun 4, sadə sütun, yəni atmasız, bəyək dediniz kimi, atmalı sütun 5, sadəsi, atmalı sütun 6, sadə sütun, atmalı sütun 7, sadə sütun, atmalı sütun 8, sadə sütun, atmalı sütun 9, sadə sütun, atmalı sütun 10, sadə sütun, atmalı sütun 11. Və biz mərkəz yeri bir daha nəzərimizdə keçirdirik. Bu yerdən, buradan biz toxuyacaq 2 ədəd sütundan qalxdığımız bəzəyi və buradan yenə sayırıq 1, 2, 3, 4 bu yerə vuracaq və bu son ilmə olan yerdən biz bunu toxuyuruq. Bu alındı bizdə və bu yerdən biz geri qaydırıq. Yəni toxumadan ilmənin içərisindən çıxartdıq və geri qaydırıq. Buradan birincidən yox, ikincidən toxuyuruq. Sadə sütun, atmalı sütun, sadə sütun, atmalı sütun. Məlum olduğu kimi bu iki tərəf, ikisi də bizdə eyni bəzək olacaq. Sadə və atmalı sütundan davam edəcək. Sadə sütun, atmalı sütun, sadə sütun, atmalı sütun, sadə, atmalı. Beləcə sona qədər, bu hissəyə qədər toxuyuruq. Sona çatdıq. Son isə sadə sütundan toxuduq və bir boş ilməklə qalxdıq. Geri dönürük. Yenə sadə toxuyuruq sütun.
Və baxırıq hansı yerə bizdə atmalı sütun düşür. Yenə bir sayda toxuyuruq, atmalı sütun toxuyuruq və bu cürə davam edirik. Toxuduğumuz yerə qədər bu cürə toxuyuruq. Bir daha göstərim. Atmalı sütun ilmənin özündən yox, axtarçı ilmədən toxuyuruq. Sadə sütunsa ilmənin özündən. Atmalı sütunsa ilmənin özündən deyil, axtarçı ilmədən toxuyuruq. Gəldik həmin yerə çatdıq. Hep toxuduğumuz yerdə davam edirik. Toxumağa. Baxırıq. Buradan sonra bunu toxuduq və bu hissəni toxumaq üçün biz 5 boş ilmə toxuyuruq. 1, 2, 3, 4, 5 bəzəyi artıq qoyuruq. Kətənək qənədi belə deyək. Və 2 atma ilə sayırıq 1, 2, 3, 4, 4-cü və eyni ilə də 2 mərkəzə düşməlidir. Mərkəzin bu tərəfinə və bu tərəfinə düşməlidir. Toxuyuruq, bir balaca boş toxuyuruq. Vəziyyət boş olmalıdır. 2 atma ilə sütun toxuyuruq və 3 dəfə təkrar edirik. Və 1, 2 boş ilmə və yandakı ilməyə yenə 2 atma ilə 1, 2, 3 toxuyuruq, sütun qaldırırıq. Yenə 2 atma ilə 3 dəfə bunu təkrar edəcəyik. 3 dəfə bu cürə sütun toxuyacaq və yenə 5 boş ilmə 1, 2, 3, 4, 5. Və 4-cü sayırıq yandakı ilmədən 1, 2, 3, 4, 4-cü ilməyə toxuduq bunu və davam edirik. Sadə ilmə olaraq toxuduq və atmalı sütun olaraq toxuyuruq. Sadə atmalı sütun. Sadə atmalı sütun. Sadə atmalı sütun. Yenə saymalıyıq atmalı sütunları. 1, 2, 3, 4. 5, 6, 7, 8, 9, 10, 11 və nəhayət 2 sadə sütun toxuyuruq və bu yerdə sonu tamamlayırıq. Bu artıq bu hissədən son oldu və yoxlayırıq. Eyni ilə də bilər. Gördüyünüz kimi eyni ilə tamamlandı. Eyni ilə bu hissədən və bu hissədən eyni biz bunu tamamladıq. Və geri dönüş edirik. Bir daha bunu sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Bir boş ilmə ilə geri dönürük. Və dibindən toxuyuruq. Və davam edirik. Atmalı sütun. Sadə. Atmalı sütun sadə. Atmalı sütun, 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 sadə. Və gəlirik, bu hissədən baxırıq. Bir, arada 1, 2, 3, 3-cü ilmədən hesablayırıq. 1, 2, 3 olacaq, amma buradan biz bunu çıxardırıq, toxuyuruq və geri qayıdırıq. 1-ci yox, 2-ci ilmədən sadə ilmə toxuyuruq, sonra atmalı sütun toxuyuruq. Sadə, atmalı, sadə, atmalı.
Və beləcə yenə biz dönürük.